falan İlker Gafarov. Kişilerim elə oldu ki, yani biz bu dövüşü yani birisi revaçta işidir. Yani rəqibimi əvvəlcədən tanıyıram, yani bilirəm ki, yani inşallah yani qələbə olasa Allah'ın izniyle. Yani her şeyi də həll edilir. Məşqlərimiz intensiv gedir, yani məşqlərə gözümdə xüsusi diqqət ayırırıq biz. Yani tramların başda olmaqla yani rəhbərimizdir. Hər bir şey önəm veririk inşallah Allah'ın izniyle. Yani dözüm, iradə, öz sözünü zikr edəcək. Birinci döyüşümüz yani kısa keçdi, düzdür. Birinci roundda qələbə kazandım. Rəqibim də cüzdür sildi, ama buna baxmayaraq partiyada yani onunla bali boyuna trigonikdan vurmuşdum. Yani inşallah da yani mən cürəsi oldum ki, yani onun yani partiyaya o qədər mənim qorxusmuş. Rəqibim haqqında rəqibim yani belə idmançı kimi hörmət edirəm. Ama yani ringdə yani bəzi qaydalar, qanunlar var ki, yani onu yani aşmaq lazımdır. Yani o acı, yani ringdə çıxanda ringdə hörmət, zaten yani o şeyləri kənara qoymaqdır. Bu döyüşdür. Yani döyüşdə də şey yani ki, əvzəyə geyindirsə əgər, yani rəqibi yani tanımaq lazımdır. Yani ki, o hörmət bu ringdən kənara qalmalıdır. Salam, mən Ağay Əvəlman. Rəqibin iki dəfə işləndən sonra döyüşlərini izlədik. Baxdıq rəqibin döyüşlərini. Məşqlər şükür Allaha çöl şəraitində, pandemiya ilə bağlı çöl şəraitində məşq edirik. Normal dərəcədə. Əsasən boğucu fəndləri, güləş fəndləri. İnşallah qələbə. Rəqib də güclü idmançıdır. İnşallah qələbə. Qələbə qazanır. Əsas üstünlüyümüz güləşdən olacaq. Allah qoysun. Güləş fəndləri. Bu döyüş normal keçdi, narazılıq olduğuna görə. İnşallah yaxşı olacaq, döyüş göstərər.